55 nömrəli tam orta məktəb, 4 A sinifi halat bu. Bir kişinin oğlu o qədər tənbəl idi ki, dünyada atar tapılmazdı. Nə qədər ki, atasının qollarında qüvvət, dizlərində taqət vardı, oğlunu yedizdirirdi. Ata əl-ayağına düşüb, qocalanda arvadını yanına çağırdı və ona dedi. Ay arvad, artıq mən qocalmışam, bu dünyadan köçüb gedəcəyəm. Bütün var dövlətimi oğluma yox, başqasına verəcəyəm. Çünki o tənbəldir, işləmir, halal pul qazanmır. Ay kişi, sən nə danışırsan? Mənim oğlum niyə pul qazana bilmir ki? Lazım olsa qazanar. Qazana bilər, qazansın. Heç olmasa bir küt qəpi pul qazansa, mən ona inanaram və bütün var dövlətimi verərəm. Mənim oğlum qoçaqdır, pul qazanar. Oğul, al bu qızılı, get küçədə gəz. Evə gələndə atana de ki, bu qızılı öz zəhmətinlə qazanmışsan. O sənə inanacaq. Yaxşı, ana. Ata, bax, mən bu pulu öz zəhmətimlə qazanmışam. Oğul, bu pul sən öz zəhmətinlə qazanmamsan, məni aldata bilməzsən. Oğul, al bu qızını get, dərələrdə, təpələrdə gəz. Axşamüstü biraz qaç ki, təlləyəsən. Evə gələndə atana de ki, bu qızılı öz alın tərinlə qazanmışsan. Bu dəfə o sənə inanacaq. Yaxşı. Ata, bax, tərləmişəm. Bu pulu qazanmaq üçün dəridən qabıqdan çıxmışam. Yox, oğul, bu pul sən öz zəhmətinlə, öz alın tərinlə qazanmamışsan. Yox, oğul, alınmadı. Biz atanı aldada bilməyəcəyik. Artıq başqa çarəmiz yoxdur. Get heç olmasa bir həftə işlə. Bir iki qəpik pul qazan, gətir atana ver. O sənə inanar. Yaxşı. Əməyə alışdırın. Əmək xoşbəxtliyin açarıdır.